Xaçmaz rayonu üzrə 50.286 hektar su varılan kənd təsərrüfatı təyinatlı torpaq var. Onlardan 25 hektar sahədə taxıl, 1540 hektar sahədə tərəvəz, 3988 hektar sahədə yonca əkilib. 20.000 hektara yaxın su varılan sahə isə bağçılıq təsərrüfatlarının payına düşür. Bu göstəricilərlə Xaçmaz Respublikamızın şimal bölgəsinin ən böyük kənd təsərrüfatı rayonudur. Bu baxımdan Xaçmaz Suvarma Sistemləri İdarəsinin kollektivi yeni suvarma mövsümü başlayana dək gücləndirilmiş iş rejimində çalışır. Rayon üzrə irili xırdalı 2600 kilometr suvarma kanalı var. Əsasən bizim gördüyümüz işlər suvarma kanallarının lildən təmizlənməsi, çay məcralarının tənzimlənməsi, yəni selə qarşı qoruyucu tədbirlərin görülməsi, həmçinin kollektorların və su kanallarının ildən təmizlənməsi ilə məşğul olmaqdır. Ümumiyyətlə, kanalların ildən təmizlənməsi işi oktyabr ayının 15-dən sonra, suvarma mövsümü sona yetdiyindən sonra bu işlər həyata keçirilir və mart ayının 15-dən kimi bu işlər əsasən yekunlaşmalıdır. Regionların sosial-iqtisadi inkişafı dövlət proqramının icrası çərçivəsində Azərbaycan Melorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyət tərəfindən Xaçmaz rayonu ərazisində suvarma su problemi olan ərazilərdə 2014-cü ildən etibarən 25 su arteziyan quyuları qazılıb istifadəyə verilib ki, nəticədə əhalinin içməli və suvarma suyuna tələbatı həll edilib. 2019-cu ildə bu istiqamətdə işlər davam etdiriləcək. Niyazabad ərazisində 2400 hektar torpağı suvarma suyuna təminatının yaxşılaşdırılması məqsədi ilə həmin ərazinin suyuna təmin edən iki kanalın, torpaq məcraları kanalının beton üzlüyə alınması, onlardan biri Qudyalçaydan çıxan Hacı Qurbanova bəndi adlanır və KH-30 kanalının deməli, beton olmayan hissələrin betonlaşdırılması nəzərdə tutulub. Onu da qeyd edək ki, Xaçmazdakı kənd təsərrüfatı təyinatlı torpaq sahələrinin böyük əksəriyyəti rayon ərazisindən keçən dağ çayları hesabına suvarılır. Təqdir edilməlidir ki, Xaçmaz rayonunda suvarma mövsümü başlayana dək çay məcralarının, təsərrüfatlar arası suvarma kanallarının təmizlənməsi işlərinin böyük hissəsi görülüb. Yeni mövsüm başlayana dək bu işlərin başa çatdırılması üçün səy ilə çalışılır. Dünya Müstəqil Teleradio şirkətinin Şimal Bürosundan Əlövsət Sadıq xüsusi olaraq bugün informasiya proqramı üçün.